Salam değerli dostlar, her vaxtınız xeyirli olsun. Sabunçu rayonu Zabrat qəsəbəsi. Zabrat dairəsindən Üzü Kürdəxana qəsəbəsinə gedən yolun sağ istiqamətində Zabrat dairəsində yaxın yerdədir. 3 sotda 2 mərtəbə 5 otaq həyət evi satışa çıxıb. Sənət torpağın qupçası da alqı satdıqdan sonra evdə qupça çıxartma mümkündür. Qiymət 115 min az yerindən satışa çıxıb. Real alıcılara indirim olunacaqdır. Geniş həyəti var. Bura bağ salınacaq. Dekorativ ağaclar əkiləcək. Hal-hazırda işi tam qurtarmayıb. Evin sağ sol tərəfinə, arxasına keçməyə şərait yaradılıb. Kürsüsü 8 daşdı. 7-8. Daxil olaq evin içərisində. Bura qonaq otağıdır. Bura bir digər yataq otağı, aşağıda şərait yaradılıb ona da. Bura isə mətbəxidir. Geniş koridoru var. Sanitar qovşağının aksesuarları quraşdırılıb. Qalxaq 2-ci mərtəbəyə. İkinci mərtəbədə 3 yataq otağı mövcuddur. Bu bir yataq otağı da. Otaqlar çox genişdir. Çəkilişdə bilməm necə düşür, amma həddindən artıq geniş otaqları var. Qiymətlə bağlı, indirimlə bağlı, digər sualla bağlı isə əlaqə nömrəsini qoyacağam, əlaqə saxlayıb soruşa bilərsiniz.